Fövqəladə Hallar Nazirliyi tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin mütəxəssisləri tərəfindən paytaxtın Xətai rayonu Yavər Səfərov küçəsi 11 inzibati ərazisində aparılan tikintiləri dövlət nəzarəti həyata keçirilən zaman qanunsuz olaraq təyinatı məlum olmayan obyektin tikinti işlərinin aparıldığı aşkar edilib və qanunsuz tikintinin qarşısı alınıb. Fövqəladə Hallar Nazirliyinin 112 telefon mərkəzinə daxil olmuş şikayətlər əsasında biz əməkdaşlarımızı dərhal bu əraziyə göndərmişik və aparılmış əraziyə baxış nəticəsində müəyyən edilib ki, çox mənzilli, üç mərtəbəli yaşayış binasına bitişik, heç bir sənəd təqdim edilmədən bayram günlərində, yəni qeyri-iş günlərində qanunsuz tikinti işlərinin aparılması cəhd edilmişdir. Tikintini aparan vətəndaşa müraciət olunmuş, onun hər hansı bir sənədi tikintiyə dair, torpağa dair, layihəsinə və s. müraciət edilmiş, heç bir sənəd təqdim edilməmişdir. Tərəfimizdən tikinti işlər dayandırılmış və tərəfimizdən sabahdan başlayaraq müvafiq dövlət orqanlarına, Xətai rayon icra hakimiyyətinə, Dövlət Şəhər Salma və Kontrol Komitəsinə rəsmi müraciətlər ediləcək və müvafiq tədbirlər görüləcəkdir qeyd olunan tikinti ilə bağlı. Vətəndaş konkret özü bizə heç bir sənəd təqdim edib, biz indi deyə bilmərik o kimdir. Onun üçün heç bir sənəd bizdə yoxdur. Ancaq konkret İlkin məlumatlar belədir ki, özlərinin verdiyi məlumatlar ki, burada fərdi yaşayış evi tikilir. Biz də onu izah eləmişik ki, fərdi yaşayış evinin tikintisi üçün mövcud qaydalara, Şəhər Salma Tikinti Məcəlləsinin tələblərinə uyğun, çox sadə bir mexanizm tətbiq olunub, müvafiq sənədlər təqdim edilir Xətai rayon icra hakimiyyətinə, Xətai rayon icra hakimiyyəti müvafiq öz razılığını bu məsələ bildirir və yaxud da ola bilsin ki, burada qeyri yaşayış obyekti tikilir. Qeyri-yaşayış obyekti tikilirsə, müraciət olmalıdır Dövlət Şəhər Salma və Kontrol Komitəsinə. Yəni, Bakı şəhərində qeyri-yaşayış obyektlərinə və 3 mərtəbədən artıq fərdi yaşayış evlərinin tikintisi yalnız Dövlət Şəhər Salma və Kontrol Komitəsinin razılığı ilə aparılır. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin sektor müdiri Bəxtiyar Tağıyev bir daha tikinti işləri ilə məşğul olan fiziki və hüquqi şəxslərə müraciət edərək qanunvericiliyə əməl edilməsinin vacibliyini bildirdi.